Salam değerli məsləhətçilər, sizinlə mən Könül Məmmədova. Bugünləri sizə qış indirim kuponları haqqında məlumat verəcəm. Bilirsiniz ki, 17 və 18 nömrəli kataloqda kim ən azı 30 manatlıq sifariş yerləşdiribsə, hər 30 manata bir ədəd indirim kuponu şirkət sizə verib. Və bu indirim kuponlarında nələr var? Bu kataloqda həmin indirim kuponlarından siz 50% indirimlə dəriyə qulluq, saçlara qulluq, gigiyena, parfümeriya, wellness, dekorativ kosmetika, ev üçün kosmetika, aromaterapiya seriyalarından məhsulları əldə edə bilərsiniz. Amma siz bilməlisiniz ki, sizin hər 30 manata bir ədəd indirim kuponunuz var, neçə kuponunuz var səhifənizdə görsənir. Amma bu 50% indirim kuponlarını siz kataloqda İndirimdə olmayan məhsulları almağınızın sərfəli olduğunu bilməlisiniz. Çünki elə məhsullar var ki, kataloqda 50, 60, 70% indirimdədir. Bunları siz kuponlardan götürsəz, bu sizə sərf etməyəcək. Amma siz bu məhsulları hansılar ki, indirimdə deyil, onları alsanız, onlar sizə çox sərfəli qiymətə gələcək. Məsələn, görürsünüz ki, bu göz ətrafı paç kataloqda özü də 50% indirimdədir. Siz onları 50% indirimdən götürsəz fərq eləməyəcək. Amma məsələn bu kuşonu 61-68 seriyalı bu kuşonu siz kataloqdan 50% indirimdən götürsəz kuponlardan bu sizə çox gözəl sərf edəcək. Bunu sizə nümunə üçün göstərdim. Bir, kuponlara baxmaq üçün biz hara daxil oluruq? Burada səbət işarəsi var. Səbət işarəsinə daxil oluruq və Aksiyalar bölümünə keçirik bura. Aksiyalar bölümünə keçdikdə siz görəcəksiniz ki, burada sizə kuponlar və kartlar bölümü açıldı. Və burada yazılıb ki, siz 50% indirim kuponlarından istifadə etməyi unutmayın. Daxil olursunuz bura. Görsənir ki, bu məsləhətçinin 3 dənə kuponu var və bu 3 kuponu sizə verilən siyahıdan seçə bilərsiniz. Amma dediyim kimi fikir verməlisiniz ki, həmin məhsullar kataloqda indirimdə olmasın. Bu məhsulların siyahısını sizə göstərirəm. Yavaş-yavaş sizə təqdim edirəm bu məhsulları. Həm qiymətləri görəcəksiniz, həm sizə gələn balları görəcəksiniz, həm ki kuponların balları gözəl olur. Ona görə kuponlarınızı istifadə eləməyi unutmayın. Baxın. Hamısı indirimlərdir. Saç şampunlarıdır, balzamlardır, Maroska seriyasından maskalardır, göz ətrafı Beauty Lab seriyasından 0219 artikullu məhsuldur, korrektor, aktiv kremdir, ICO seriyasından mənim ən çox xoşladığım seriyadır ICO seriyası. Çünki həmin məhsulların tərkibində Elbis seriyi var və Koreya kosmetikasıdır, Koreyada istehsal olunur. Sonra oksioloji seriyasından məhsullar, BB kremlər hamısı indirimdədir. Bu məhsulları 50% indirimlə almağı unutmayın. 50% indirim kuponlarınızı istifadə eləməyi unutmayın. Onları aktivləşdirmək lazım deyil. Çünki həmin kuponlar özləri artıq sizin səhifədə aktivləşmiş vəziyyətdədir. Və hansı məhsulu istəyirsiniz, Dabavit Karzino sözünə basacaqsınız. Məsələn, bu məsləhətçidə 3 dənə kupon var idisa, 3 dənə məhsulu bu siyahıdan indirimlə seçib götürə biləcək. Ona görə diqqətli olun ki, heç bir kuponunuz qalmasın, kuponlarınızı istifadə edin. Kataloqda qiyməti daha baha olan məhsulu kuponla almaq sizə daha çox sərf eləyəcək. Baxın, bu seriya var, N4W. Bu seriya yeni yetmə qızlar, oğlanlar üçündür. Yeni yetmə keçid dövrü olanda üzdə dəyişikliklər olur, qara nöqtələr olur, onları aparmaq üçündür. Sonra kişilər üçün pena, üz qırxmaq üçün penadır, dezdorantdır. Bunlar çox qəşəng, möhtəşəm indirimdədirlər. Lancelot seriyası da çox elegant bir seriyadır. Onu hamı alıb istifadə eləmək istəyir kişilər. Ona görə də istəyirsiniz, hədiyə alın verin, 50% indirimlə istəyirsiniz. Kuponla alın verin, ya necə istəyirsinizsə, elə də alıb məsləhətçiyə, ya tanışınıza, bilişinizə hədiyə edə bilərsiniz. Satış eləyib, oradan pul da qazana bilərsiniz. Antiperspirantlar İdeo seriyasından dezdorant formasında 3,83 qəpiyə gəlir. Bunlarda sərf edir maskalar. Miss Skinny seriyasından göz ətrafı krem.
Baxın, bu qırmızı Miracle, One Week Miracle seriyası məhsulları bilirsiniz ki, 35-38 manatdır. Amma görürsünüz, burada 50% indirimlə onlar sizə çox qəşəng qiymətə gəlir. Balları da qəşəngdir. Elə bunun gecə gündüz kremi hələ 17 manatda gəlir. Amma hal-hazırda kataloqda onlar 38 manat olmalıdır. Yəni, bu kremləri almaq sizə çox sərf eləyir. Botanika seriyası da indirimdədir. Bloom seriyası, Dnev Noy Nachno gecə gündüz kremləri 45 yaş üzəri, 35 yaş üzəri, 55 yaş üzəri kremlərin hamısı indirimdədir. Fitokremlər Botanika seriyasından onlar da indirimdədir. Baxın, bu kök hüceyrə tərkibli Gardelika seriyası 40 yaş üzərindən 40 yaş plusdur. 40 yaşından yuxarı insanlar üçündür. Və çox gözəl kremlərdir. Bunları da alıb istifadə eləyə bilərsiniz. Gardelika seriyası da çox möhtəşəm seriyadır. Matrigenik seriya 65 yaşından yuxarı qadınlar üçündür. Tək qadınlar deyil, onlar kişilər də istifadə edə bilər. Kim ki özünə dərsinə qulluq eləyirsə, onlar da istifadə edə bilər. Hamının cibinə uyğun botanika seriyasının malaçkosu, geldilə umuvaniya, yuyunmaq üçün geli, toniki, skrabı hamısı indirimdədir. 55 yaş yuxarı renovaş seriyası da indirimdədir. Yəni, indirimdədir dedikdə siz 50% indirim kuponunuza bu məhsullardan da seçib götürə bilərsiniz. Neçə dənə kuponunuz varsa, indirim kuponu o qədər məhsulu bu siyahıdan seçib əldə eləyə bilərsiniz. Baxın, Aysol seriyasının məhsulları da indirimdədir, kuponlardadır. Amma, yəni, diqqətli olun ki, kataloqda həmin məhsullar indirimdə deyilsə, burdan götürə bilərsiniz. Amma bayaqları gördüm ki, Gardelika seriyası, Aysol seriyasının göz ətrafı bakı kataloqda 50% indirimdə idi. Kataloqda 23 manat idi. 50% indirimdən 18.71-ə düşəcəkdi. Burada da bu indirimdədirsə, deməli kuponunuzu buna sərf eləmək lazım deyil. Bu onsuz da indirimdədir. Kataloqdan alacaqsınız. Siz indirimdə olmayan məhsulu, baxın, Okeanum seriyasının məhsulları, onlar da indirimdədir. Alogellər, Miskini məhsullar, görürsünüz, Verbena seriyası. Verbena seriyası həm qiyməti hamının cibinə uyğundur, həm də özünün keyfiyyəti çox möhtəşəmdir. Aysol seriyasının göz ətrafı kremləri də qəşəngdir. Aromaterapiya seriyasından, baxın, relax, antistres, energiya, həm spreylər, həm şamları. Bak, bu şamlar 14 manata düşür, amma bunların qiyməti ardasa 30 manata yaxındır kataloqda. Bu spreylər də çoxdan da yox idi. Nə yaxşı əmələ gəlib, yenə bu siyahı da var. Ala bilərsiniz. Mən bunları 12 manata almışdım. Amma de 3 manat 83 qəpiyədir. Aha. Baxın, bu laminir işi şampun. Laminasiya edici şampundur. Saçları çox gözəl düzləşdirir bu şampun. Həm də bunun filleri var saç üçün. Bu da düzləşdiricidir. Aha. Şampun balzam qış seriyasından. 2 manat 55 qəpiyə. Harada belə qiymətə şampunlar var? Heç harada. Göz ətrafı Trirol gel. Üstündə 3 dənə dəmir şariki var ki, həm göz ətrafını masaj eləyir, həm də orada olan qara ləkələri, şişkinlikləri aparır. Sonra Beauty Lab seriyasından Blur kremi. Blur kremi də indirimdədir. Bu adamın üzünü şişə kimi eləyir. Elə bir filterli selfie çubuğu ilə siz şəklinizi çəkmişsiniz. Baxın, elə bir effekt verir. Sonra Expert-də hologeni zərdab var. Bunu gecə kremindən əvvəl üzə çəkdikdə siz üzünüzü kollagenlə təmin eləmiş olursunuz ki, bu da üzü nəmləndirir və qırışları yox eləyir. Vapçı, deyim sizə ki, Expert seriyasının bütün məhsulları gözəldir. Baxın, həm antiselülit seriyası, həm mezobotex seriyası, bu Kurgavayev plastika, dairəvi plastika kremi üzün həm boyunda sallanmaları götürür, qırışları yoxa çıxardır. Qiymətləri də burada çox sərfəlidir. Ona görə də siz bunlardan istifadə eləməyi unutmayın öz kuponlarımızda. Home Gnome Grindy seriyasından məhsullar hamısı kuponlarda indirimdədir.
Bunlara da baxmağı unutmayın. Həm hamam təmizləyicilər, tualet təmizləyicilər, qab yuyanlar, baxın asvejitillər, hava təravətləndiricilər. Daha sonra isə 11.40 kremi. 11.40 kremi artıq 15-16 manat olur kataloqda. Amma indi indirimlə 8 manat 63 kpsiyə gəlir. Bu krem 56 gün ərzində üzdə olan bütün ləkələri aparır. Ayaqqablarınızı qorumaq üçün həm sprey zaşita qoruyucu sprey 5.75, ayaqqabıdan iyi gəlməməsi üçün 11.561 seriyalı sprey isə 4.79-a gəlir. 11.63 kremi isə kimin üzündə ləkə varsa və anında o ləkənin yox olmağını istəyirsə, yəni müalicə eləmir, sadəcə görsətmir, bunu alıb istifadə edə bilər. Qaşların uzanması üçün zərdab, kimin qaşları tökülübsə bu zərdabdan istifadə edə bilər. 11.68 artikullu və yuyucu vasitələr Home Gnome Greenly seriyasından, yəni həm rəngli paltalar üçün, həm ağı paltalar üçün. Bunlar da indirimdədir, 11 manat 3 qəpiyə gəlir. Bunun ağardıcı məhsulları da, həm rəngli, həm ağ paltalara gedən məhsulları da indirimdədir. Korreksiya maşın, qırışların korreksiyası adlı kremdə indirimdədir, 12-15 artikullu. Bərpa edici kremlər, ABC seriyası hamısı indirimdədir. Bu məhsulları almağı unutmayın. Krem Dilevek 12.47 artikulu Uplife Air. Bu, blefaroplastikanı əvəz edir. Kimin gözünün üzərində sallanması varsa, həmin göz ətrafı dərini dartır, bərkidir və göz ətrafını qəşəngləşdirir, qırışları yox eləyir. Bu da endirimdədir, 12 manat 47 qəpiyə düşür və hamısını bir-bir deməyəcəm. Universal seriyanın kremləri, universal kremləri Expert Pharma seriyasının ağrı kəsici kremləri də hamısı endirimdədir. Botanical şampunlar, salon seriyasının, ay Allah, nə gözəl endirimdir. O platinyaşı şampun salon seriyasından multikollagenini 5 manat 75 qəpiyə. Biz bunu kataloqdan 10 manatdan ucuz ala bilmirik. Salon seriyasının hamısı endirimdədir. Aromaterapiya yağları endirimdədir. Baxın. Hamısı. 8 element şampun, botanika şampunları, dırnaq bərkidicilər. Şampunlar. Hamısı. Mən düz belə şeylərə inanmıram, amma deyirlər ki, bu Money pul yağı. Bunu alıb istifadə elədikdə güya ki sizə çoxlu pul gəlir. Yəni mən inanmıram, amma necə deyirlər, dediklərini sizə çatdırıram. Sonra burada yazılıb ki kompozisiya efir noxması masil seksi. Bu da cinsi həvəsi artıran bir yağdır. Ondan da alıb kim istəyir istifadə edə bilər. Əl ayaq kremləri. Aha, bunlar da indirimdədir. Bir də halogenli kremlər. Bunların hamısı, görün necə qiymətədir bunlar. 5 manat 75 qəpiyə biz halogenli kremi hardan ala bilərik? 3 manat 83 qəpiyə halogenli göz ətrafı krem. Bunu da heç yerdən ala bilmərik. Əl ayaq kremləri 1.91-ə. Mən neçə mağaza gəzmişəm də, yeni il hədiyələrinə baxırdım eləcə, almaq üçün yox. Almağa hər şeyi fabrikdə almışam, müqayisə üçün. Mən gördüm ki, ən sərfəlisi, ən gözəli, ən keyfiyyətlisi, ən ziyansızı yenə də fabrik şirkətidir. Görün, həm maaş verir, həm indirim verir sizə, həm kuponlar verir, həm hədiyələr verir. Bunlar, belə bir şirkət heç yerdə yoxdur. Təzə çıxan Illumination Bir Royal seriyası hamısı indirimdədir. Mən özüm şəxsən bunları 40 manatdan almışdım, bu kremləri. Amma indi görürsünüz necə indirimdədir. Kuponlarınızı sərfəli istifadə edin ki, xeyir qalsın. Baxın. Diş pastaları hamısı indirimdədir. 5 manatlıq diş pastası 2 manat 87 qəpiyə. Əlbəttə ki, bunlardan alıb istifadə eləmək lazımdır. Saç tökülürsə, saçınız tökülürsə, bu ampulalardan mütləq istifadə edin. Bu ampulalar, spreylər, şampunlar hamısı
xeyirlidir. Bu ampulalar gündə bir dənəsi ilə saçınızın dibini masaj edirsiniz. Sizin saçınız tökülmür artıq. Yəni saç rəngləri də endirimlədir. Mən sizə deyim, saç rənglərinə kuponu sərf eləmək lazım deyil. 3 dənə kuponunuz varsa, ona elə ən bahalı məhsulları götürün. Çünki saç rəngləri onsuz da endirimlədir. Amma yenə də sizə deyirəm, bu mənim borcumdur sizə xəbər eləmək. Bu şampunlar da endirimdədir. Expert seriyasının şampunları, fillerləri, eliksirləri, maruska, əl kremləri, hamısı endirimdədir. Duş gelləri. Aha. Görün nə qədər siyahı böyükdür ki, mən bu siyahını sizə deyib qutara bilmirəm. Göstərib qutara bilmirəm. 2 manat 87 qəpiyə, 2 manat 87 qəpiyə antiperspirantlar. Kuponları mütləq istifadə edin. Kim özü istifadə eləmək istəmirsə, tanışına, bilişinə desin ki, gəlin sizə kuponlarımı verəm, istifadə edin. Sizin kodunuzda istifadə edilməlidir, çünki bunu başqasına, başqa koda keçirmək olmur. Şampunlara baxın. Mənə maraqlıdır ki, görürüm ki, ətirlər yoxdur. Baxın, hamısı indirimlər, uşaq məhsulları, uşaq şampunları, böyüklər üçün. Hyaluronika seriyası, hamısı indirimlədir. Siyahı böyükdür, heç kəsə bunu belə deməklə də qutarmır. Kurkuma seriyası. Kurkuma seriyası sarı köklü seriyada cavanlıq rəmzidir. Hər ta qədimdən sarı kök cavanlıq rəmzi olaraq qalıb. Onu hər halda istifadə edəndə, hər hansı halı ilə istifadə edəndə cavan qalmağa kömək edir. Südə qatıb içmək, yeməyə qatmaq, hətta krem şəklində də istifadə eləmək. Bu sizi cavan saxlayacaq. Quru şampunlar indirimdə, sabunlar indirimdə, intim seriyanın məhsulları indirimdə. Görürsünüz, ballı şampun 2 manat 87 qəpiyə. Heç belə bir şampun 400 milli heç yerdə yoxdur 2 manat 87 qəpiyə. Aloylu, gicitkənli, hamısı indirimdədir. Baxın, zima kremləri. Oy, nə qədərdir, maşallah, maşallah, Faberlik şirkətinə, maşallah şirkətimizə. Saymaqla qutarmır. Bu Kariya seriyasının kremləri var idi. Amma Kariya seriyasının paltar yumaq üçün paraşokları yox idi. Onlar da əmələ gəldi. Çünki bizim artıq Kariyada özümüzün zavodumuz var. Ona görə Kariya məhsullarını almağı unutmayın. Alman paraşokları, Almanyada istehsal olunan paraşokları da almağı unutmayın. Alman keyfiyyəti həmişə Alman keyfiyyətidir. Ətirlər gəlib çıxır. Ətirləri də mən, məsələn, endirimdə olmayan ətirlər və kremlər vuracam özümə. Qalan hər şey onsuz da endirimdədir. Baxın, siyahını qutarmır. Siyahı qutarmır. Sabunlar, paltar yumaq, qab yumaq, universal vasitələr, ətirlər, hər bir şey məhsullar endirimdədir. Artikullar da burada var. Videoya baxanlar baxıb bundan istifadə eləyə bilər. Amma kataloga baxmağı unutmayın. Əsas kataloqdır. Kataloqda endirimdə olmayan məhsulu deyin ki, nə gözəl, mən bunu vurmaq istəyirəm. So, girirsiniz kuponlara, onun artikulunu yazırsınız o məhsulların və həmin məhsulu vurursunuz. Amma mütləq bu preminit düyməsini basmalısınız. Korzinaya əlavə edib preminit düyməsini basmalısınız. Əgər onu korzinaya əlavə eləməsəz səbətə, onda siz onu almış olmayacaqsınız. Ona görə birinci səbətə əlavə edirsiniz və preminis, yəni dəyişiklikləri əlavə et düyməsidir. Bu Azərbaycan dilində onu basırsınız və məhsulunuzu alırsınız. Siyahı qutarmır, amma mən sizə bunu göstərirəm. Baxın, bütün məhsullarımız hamısı indirimdədir. Ətirlər indirimdədir. Baxın, bu ətirlər keçən qatalıq 45 manat idi. Amma onu biz kuponla, kimin kuponu varsa 19 manat 19 qəpiyə götürə bilər. Möhtəşəm indirimlərimizdən, baxın dezodorantlarımız da indirimdədir. İstifadə etməyi unutmayın. Hamı bu indirimlərdən istifadə eləsin. Dodaq boyaları, ya sadəcə girib baxmalısınız. Girib baxmalısınız. Əgər videoya baxmırsınızsa, şəkillərini də çəkib oradan göndərə bilərəm ki, baxasınız. Amma videoya baxsanız daha sərfəlidir ki, çünki videoda hamısı bir-bir
görsənilir. Siyahı qutarmaq bilmir də, deyim sizə. Çünki görün şirkət nə qədər məhsula, bunların hamısı yeni ilə özəldir. Yeni ilə özəl endirimlərdən istifadə eləməyi unutmayın. Və unutmayın ki, siz inkişaf eləməlisiniz və inkişaf eləmək üçün də çoxlu insanları şirkətə dəvət eləməlisiniz. İnkişaf eləməliyik ki, ikili premiyalar alaq və xaricə Misrə səyahəti qazanaq. Bilirsiniz ki, Azərbaycana şirkət Misrə səyahət aksiyası qoyub. Ona görə də çalışmalıyıq ki, bütün normativləri yerinə yetirib Misrə səyahətini qazanaq. Dodaq boyaları, dodaq karandaşları, qaş karandaşları. Hamısı endirimdədir. Tuşlar, linerlər, tenlər. Baxın, hamısı endirimdədir. Markerlər, qaş markerləri. Kimin kuponu var? Bunlardan istifadə eləsin. Tenlər. Primerlər. Avtomatik qarandaşlar. Tenlər. Tanal kremlər, tanal vasitələr, zərdablar. Kuşonlar, hamısı endirimdədir burada. Yəni, bunu olacaq, axıra qədər apara bilmirəm. Çünki vaxt çox aparır, görsünüz siyahı. Hər öz kabinetinə daxil olur. Kuponlar və kartlar bölümünə daxil olun. Və oradan istədiyiniz məhsulu 50% endirimlə seçin, alın. Aha, hələ davam edirik. Qutarmır ki. Qutarmır. Yəni, təkrar gedir çoxdur çünki. Tenlər, laklar, dodaq boyaları, saç rəngləri, saç şampunları, hamısı endirimləri, aceton. Lakların da rəngləri ilə gedir. Ona görə görsünüz. Aha, siyahının böyük olduğu üçün ən xoşuma gələn kremdir. Baxın bu. Krem konsentrat Mezabotex. Mezabotex kremi 8 manat 63 qəpiyə 78-80 artikullu. Saç dırnaq boyalarıdır. Dezodorantlar, duş gelləri. Görürsünüz, hamısı endirimdədir. Saç üçün məhsullar. Gəlin belə bir test edəyim görüm. Aha. Bunlar da duş gelləri, saç balzamları, şampunlar, balzamlar hamısı endirimdədir. Yenə bir daha göstərim ki, necə əlavə eləmək lazımdır. 3 dənə kuponum varsa, 3 dənə bax, Karzina. 3 dənə məhsulu belə əlavə elədim və mütləq bu düyməni, preminit düyməsini basırsınız və 3 dənə məhsulunuz səbətinizə daxil olur. Kuponlar bölümündə görsünüz. Mən bunu nümunə üçün elədim və sifarişimizi əlavə edib başqa sifarişlərinizi də bağlaya bilərsiniz sifarişləri. Kuponlar və kartlar bölümü seçirsiniz və preminit düyməsini basırsınız. Əgər hansısa məhsulu axtarırsınızsa onu, baxın, bura artikulunu yazıb axtara bilərsiniz. 19, nə bilim, 91 var belə bir, 19-98. Məsələn, belə axtardınız, gördünüz. Bu şampun, konsentrə olunmuş şampun, 50% indirim kuponu, 3 manat 83 qəpiyədir. Yəni, beləcə axtarıb tapa bilərsiniz. Hər birinizə uğur arzulayıram, kuponlardan istifadə eləyin, cibinizə bərəkət, uğur sizlə olsun.